Azərbaycan Dövlət Sərhəd Xidmətində çox qaranlıq hadisələr baş verir. Dövlət Sərhəd Xidmətinin əməkdaşları, hərbiçilər, xüsusilə də İran və Ermənistanla sərhəddə çəşiş çəkən hərbiçilərimiz, sərhədçilərimiz intihar adı ilə öldürülürlər. Dövlət Sərhəd Xidmətinin mərkəzi qərargahından azad sözə daxil olan məlumatları sizlə bölüşəcəm. Əvvəlcə həmin hərbiçiləri həbs edirlər. 1-2 gün keçdikdən sonra onlar özləri öz silahları ilə özlərinin qülləliyib öldürdüyü xəbərini yayırlar. Daha ətraflı, xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, yan ki daha çox insan izləsin. Azad Sözkənə abunə deyilsə abunə olun ki, sizdən gizlədilən bu kimi gerçəkliklərdən vaxtında xəbərdar olasınız. Nə baş verir? Azərbaycan xalqından niyə bunları gizlədirlər? Ən son intihar adı ilə Dövlət sərhəd xidmətinin yaydığı məlumat isə dünənləri 10 iyul tarixində baş veribdir. Dövlət sərhəd xidmətinin əsgəri Bəkiyev Kanan Seymur oğlunun guya odun silahdan ataş açmaqla özünü öldürməsi xəbərini yaydılar. Bu təəkkülmi? Xeyr. Hələ mən keçən ilin dekabr ayında da e, siqnal verdim həyecan təbiri çaldım ki, dövlət sərhəd xidmətini Ermənistanla və İranla sərhədində olan hərbiçilərini öldürürlər, intihar atdığı ilə yayırlar. Və bu il isə ard-ardına görən kimlər? Niyə ancaq dövlət sərhəd xidmətində bu intihar hadisələri baş verir? 12 fevral 2023-cü il tarixi, dövlət sərhəd xidmətinin əsgəri Hüseynli Vüsal Vüqar oğlu guya xəstəlikdən ölübdü. Xəstə şəxs niyə əskerlikdə olsun ki. Aprelin 23-ü 2023-cü il Dövlət Sərhad Xidmətinin giziri hərbiçidir. Arizə əskər deyil. Məmmədov Sakit Şahbaz oğlu özünü asaraq guya öldürübdür. 10 iyun 2023-cü il Dövlət Sərhad Xidmətinin kiçik giziri Rahil Rahib oğlu Əhmədov odu silahdan guya atəş açaraq özünü öldürübdür. Bu da hərbiçidir sıravi əskər deyib. Eyni zamanda hər, yenə keçən ay 17 iyun 2023-cü il Dövlət Sərhəd Xidmətinin baş çavuşu Haciyev Pərviz oğlu Pərviz Azərovlu odu silahdan güya ataşaçaraq özünü öldürüb. Ən sonuncusu isə dünənlər bu xəbəri yaydılar. 10 iyun 2023-cü il Dövlət Sərhəd Xidmətinin əsgəri Bekiyev Kənan Səymuroğlu güya odu silahdan aşağı ataş açaraq özünü gülləliyibdir, öldürübdir. Keçən aydan bu ay daxilində 4 ard-arda Dövlət Sərhəd Xidmətinin hərbiçi guya özünü öldürüb. Bəs Dövlət Sərhəd Xidmətinin mərkəzi qərargahından azad sözə daxil olan məlumat nədir? Məlumatda bildirilir ki, keçən ildə daxil olmuşdu mərkəzi qərargaha xəbər ki, hərbiçi həbs olunubdu Dövlət Sərhəd Xidmətinin hərbiçi səhərsü gün onun mediada Dövlət Sərhəd Xidməti yaydı ki, özü özünü güllələyibdi. Ən sonuncu Dünən baş verən e, bu ciya intihar hadisəsi Dövlət Sərhəd Xidmətinin mərkəzi qərargahından bildirilir ki, 3 gün öncə həmin hərbiçi, hansı ki, Naxçıvanda xidmət edirdi, İranla sərhəd ərazidə o həbs olunmuşdu. Amma 3 gündən sonra dünən onun öz silahı ilə özünü güllələdiyi xəbəri yayılır. Yəni belə Məsələ belə fakt ortaya çıxır ki, bu sərhəd xidmətinin hərbiçiləri sərhəddə nələr isə görürlər, bilirlər. Mən indi burada fərziyyə yuritmək istəmirəm. Narkotik ticarətininmi, və ya da hansısa silahlı birləşmələrinmi, İranla Azərbaycan arasında olan bu gərginliyi onsuz da siz bilirsiniz. Azərbaycan deməyim. İlham Əliyevin, Əliyev hakimiyyəti arasında olan gərginliyi bilirsiniz. Azərbaycan hakimiyyəti nə hoqqalardan çıxır, sərhədddə nələri gizli saxlayır, xaftlarda gizli saxlayır və bu sərhədçilər bəziləri bunun şahidi olur, onları saxlayırlar, həbs edirlər, mərkəzi qərargahdan xəbər gözləyirlər ki, nə niy niyəy, əməliyyat qrupu ya nə isə bir şey hazırlayırlar, adamı öldürürlər, sonra deyirlər ki, intihar etdi. Əgər onlar elə həqiqətən də intihar edirsə, onda Sərhəd xidmətinin rəhbəri Elçin Quliyev niyə vəzfədə oturubdur? İlham Əliyev niyə göz yumur? Sərhəd xidmətində nələr baş verir? Yəni insanları e, özünü öldürərməyə məcbur edirlər. Elçin Quliyev orada nəyə oturubdur? Deməli, Elçin Quliyevlik deyil, birbaşa prezident aparatınınlıq. İlham Əliyevlikdir ki, Elçin Quliyevin də başının altında yaşdıq qoyur. Elçin Quliyevin vəzifəsi daha da böyüyür, səlahiyyətlər böyüyür, hələ biznesləri də böyüyür. Azərbaycan xalqından bax belə gizlədirlər. Balalarını, övladlarını öldürürlər, intihar etdi xəbərlərini yayırlar. Ailələri də prezident aparatının qarşısında sonra gəlir, etirazlar edirlər. Görməmişikmi? Görürük biz. Xahiş edirəm bu məlumatları yayın, paylaşın. Adi bir hal deyil. Hər şeyi gözümüzü yumub keçməyəyin. Bu oğru Əliyev rejimi hakimiyyətdə qaldıqca sizin balalarınız ölməkdə davam edəcəkdi. Siz isə susun. Bax, susmaq bizi ölməyə gətirib çıxarır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.